Mayman bir neçə gün öncə Azərbaycan milli komandası növbəti belə deyək, böyük hesablı məğlubiyyətini aldı və bu məğlubiyyət digərlərindən fərqi onda oldu ki, heç də bir mənalı qarşılanmadı və azərkeşlərin səbrini demək olar ki, daşırdı. Ümumiyyətlə, siz necə düşünürsünüz? Yəni, bu məğlubiyyətlərin arxasında nə dayanır? Çünki illərlə də hər il yeni bir bəhanə, yeni bir səbəblər göstərir. Bunun həllinə dair, yəni, milyonlar pul xərclənir, yeni adamlar gətirilir, amma nəticə hələ də yoxdur. Yəni, bilirsiniz, etiraf etmək lazımdır ki, Azərbaycan futbolunun bu gün səviyyəsi aşağıdır. İlk növbəti çempionatın səviyyəsi aşağıdır və çempionatın səviyyəsi aşağı olduğu halda da yığmanın güclü olması üçün gərək xaricdə çoxlu futbolçularımız çıxarsın. Bildiniz ki, bu da yoxdur. Bizim xaricdə yüksək liqada oynayan futbolçular demək olar ki, barmaqla sayılacaq qədərdir. Qalan əsasən aşağı dəstələrdə oynayırlar müxtəlif ölkələrin və bu halda da güclü yığmanın mövcudluğu mümkün deyil. Yəni, baş məsələri dəyişə bilər, amma baş məsələnin dəyişməsi də yəni, əldə material yoxdursa, yəni, meydana hər halda bütün halda futbolçular çıxıb oynayır. Onlarsa səviyyəsi aşağı olduğu halda təbii ki, bu nəticələr qaçılmazdır. Bilirsiniz, bizi alladan bir şey oldu ki, yəni, mən fikrimi deyim. Millətlər Liqasında biz aşağı səviyyəli rəqiblərlə oynadıq D Liqasında. Və bizə elə gəldi ki, artıq nəsə irəliləmişik. Lakin təzədən qayıdan kimi bu Avropa ailəsinə, belə deyim, ən orta babların arasına qayıdan kimi bizi belə cəzalandırdılar və dedilər ki, sadəcə futbol üzrə necə isə 2 il əvvəl yenə də həmin səviyyədə. Baş məhkəmə məsələsi də hər zaman müzakirə mövzusudur. Qurban Qurbanov gətirildi, amma o da nəticə qazanmadı. Ümumiyyətlə düşünmək olarmı ki, qara qüvvələr də bəlkə var? Yox, qara qüvvələr deməzdim, sadəcə bilirsiniz, baş məhkəmə oyunun taleyinə müəyyən bir dərəcədə təsir göstərə bilər. Lakin bütövlükdə oyunun taleyini baş məhkəmə həll edə bilməz. Qurban Qurbanov D liqasında, yəni dediyim Millətlər Liqasında mübarizə apardı komandası. Təəssüf ki, orada qalib ola bilmədik. Bəlkə orada qalib olsaydı özümüz kimi zəif komandalarla bu gün bir az manevr imkanlarımız genişlənərdi. Yəni bu seçim mərhələsində artıq düşünməzdik. Biz fikirləşərdik ki, Millətlər Liqasının orada qalib olmaq yolu ilə Avropa çempionatının final mərhələsinə vəsiqə qazanmalar. Təəssüf ki, nə orada alındı, nə burada. Sadəcə məsələni maraqlı edən məqam odur ki, onsuz da yəni material yoxdursa, yəni bir qədər Yurtsev hətta nə qədər belə az pul verilsə də belə Prasinetski ilə müqayisədə, Berti Fox ilə müqayisədə yenə də yerli məşqçilərdən çox maaş verilir. Yəni, onsuz da nəticələr yoxsa qoy hansısa bir yerli məşqçi işləsin. Bəlkə, o nəticə olsa yoxsa elə qoy yerli məşqçi göstərsin öz gücünü, bacarığı ki, gələcəkdə nəsə bəlkə onunla alına bilər. Və gələk istefa şüarlarına. Bu istefalar birbaşa AFFA rəhbərliyinin, ümumiyyətlə, futbolun başında dayananlara səslənirdi. Necə düşünürsün, onların günahı, ümumiyyətlə, təsiri nə dərəcədə, neçə faizlə qiymətləndirmək olar? Bilirsiniz, yenə gəlib o məsələyə çatırıq ki, heç şübhəsiz meydan AFFA rəhbərliyi, Rövnə Qabdullayev, İlxan Məmmədov çıxmır. Yəni, onlar oynamır. Yəni, futbolda nəticəyə ilk növbədə baş məşqçi cavabdehliyi daşıyır və onun əlinin altında sərəncamda olan futbolçular. Bununla belə, bu demək deyil ki, AFFA rəhbərliyinin gördüyü işlər hamısı qaydasındadır və ilə axır və s. AFFA-da idarəçi ilə bağlı çox ciddi problem var. Reallıq budur ki, indiki rəhbərliyi, yəni Rövnə Qabdullayevin rəhbərliyində artıq 12 ilə yaxın müddətli bir hakimiyyətdədir Rövnə Qabdullayev. Hakimiyyətdə deyəndə AFFA prezidenti postunda. Və fakt budur ki, xüsusən son illərdə bir mənalı şəkildə iş adamları, böyük biznes sahəsində çalışan şirkətlər, adamlar futboldan uzaqlaşırlar. Yəni, faktiki bugün ölkə çempionatında 8 komanda var və bu 8 komandanın 5-i də AFFA-nın əsas donoru olan Ayrdenşidən maliyyələşir. Yəni, onun iqtisadi rıçaqları var bu klubların üzərində. Yəni, bilirsiniz, futbol artıq ümumilli məsələ deyil. Futbol sanki dar bir dairədə qalıb, özü üçün bir ada şəklində, yəni təcrid olunmuş bir formada mövcuddur, fəaliyyət göstərir və onu da dediyim kimi 8 komandadan 5-i də Ayrdenşənin birbaşa dəstəyini. Futbol xalqın məsələsi deyil. Yəni, futbola geniş biznes, böyük biznes ayaq açmır, yerimir. Yəni, böyük biznesmenlər bilir ki, bura qoyduğun pulu götürə bilməyəcək. Və ilə bu səbəbdən də futbol inkişaf eləmir. Futbol öz-özünü dolandıran sahə deyil. Və buna görə də futbolun inkişafı bizim Avropada gördüyümüz səviyyəyə yüksəlməsini gözləmək mümkün deyil. Və sonuncu sualımız, yəni bildiyiniz kimi futbolla bağlı sahələr də onunla bərabər inkişaf edir. Məsələn, elə bizim idman mediası da, yəni buna misal çəkmək olar. Bir neçə gün öncə sizə olan maddi dəstək kəsilmişdi və siz bununla bağlı etirazınızı da bildirirsiniz. Həzər prezident aparatının qarşısında da yığıldınız. O məsələ ilə bağlı vəziyyət nə yerdədir? Bilirsiniz, yəni bizim maliyyə dəstəyi aprelin 1-dən dayanıb. KİFDF bizə maliyyə dəstəyini aprelin 1-dən dayandırıb, lakin buna baxmayaraq, yəni gördüyünüz kimi futbol səviyyəsində fəaliyyət göstərir. Yəni bu gün də ölkədə satılan az çox iki qəzet varsa onun biri bizim qəzetdir. Mən belə hesab edirəm və bunu özünüz də müəyyənləşdirə bilərsiniz. Köşklərə başlatmaqla, yayım şəbəkəsi olan şirkətlərlə maraqlanmaqla, yayım işi ilə məşğul olan adamlarla ünsiyyətdə maraqlana bilərsiniz. Düzdür, çətinliklərimiz var, çox çətindir. Yəni kollektiv maaşını ödəməkdə böyük əziyyət çəkirik. Gecikmələr olur, maaş azalmaları olur, ixtisarlar olur, amma yəni biz bütün bu çətinliklərdən qorxub qəzeti dayandırmaq fikrimiz yoxdur. Yəni
futbol nə qədər mövcuddursa, yəni Azərbaycanda futbol nə qədər düzdür, aşağı yenib, amma bu demək deyil ki, biz onun səlamətçisi olmayacaq. Biz tutaq ki, bu uğursuzluqlar barədə cəmaata nəsə bir deməyəcək, yazmayacaq, bir təhlil yazmayacaq və yəni axırıqsa çətinliklər var və bu da onu göstərir ki, yəni əslində futbolsuz gələn münasibət də onu göstərir ki, bu ölkədə futbol heç kimə lazım deyil. Yəni bir o dediyim o bir qrup dar dairədən başqa futbol heç kimə lazım deyil. Bunu açıq etiraf etmək lazımdır.